Yay mövsümündə xüsusilə qızmar günlərdə istər uşaqlarda, istərsə də böyüklərdə dəri səpkilərinə rast gəlinir. Adətən yaz fəslində belə halları daha çox müşahidə eləsək də, yayda da az təsadüf olunmuş. Mütəxəssislərin fikrincə, ilin fəsilləri ilə əlaqədar dəri səpkiləri müxtəlif səbəblərdən yarana bilər. Ağcaqanad sancmasından, günəşin yandırıcı şüasından, küləkli tozlu havadan, bəzən də vaxtı ötmüş, keyfiyyətsiz qida məhsullarının istifadəsindən, gigiyenik tələblərə cavab verməyən, qadağan olan ərazilərdə, göllərdə çimməkdən və bu kimi digər amillərdən dəridə səpkilər, qaşınmalar olur. Buna əhəmiyyət verməyəndə kiməsə adi görünən dəri səpkiləri sonradan böyük fəsadlara yol açır. Respublika Dəri Zöhrəvi Dispanserin həkimi dermatovenerolog Aytən Quliyeva yay fəslində dərini qorumağın yollarını açıqlayıb. Yay aylarında əsas məsələ olan gün qoruyucu kremlərdən danışmalıyıq. Bu yay mövsümündə ümumən daha çox SPF faktorlu olan kremlərə üz tutmamız daha yaxşı olardı. Nədən? Çünki yay mövsümündə gün şüaları daha aqressiv, daha intensiv olur. Və onlar çox böyük bir fəsadlar yarada bilər. Bildiyimiz kimi, ultrabənövşə şualar bir neçə tipdə olur. A, B, C tipində. C tipi bu daha çox agresiv, intensiv, amma ki, onlar azon təbəqəsində yayılır və yer kürəsində demək olar ki, çatmır. Daha 95% bu ultrabənövşə şualar əsasən A tipli şualardır ki, onlar epidermis qatından, yəni dərin üst qatından keçir. Amma onlar da elə bir çox fəsadlar yaratmır. Daha çox hüceyrələrdə kollagen elastinin parçalanmasına səbəb ola bilir. Amma ki, 5% təşkil edən ultrabənövşə şualar var ki, B tipli. Hətta kremlərin də üstündə U və B yazılan bu şualar. Bax, onlardan biz daha çox qorumalıyıq. Nəyə görə? Bu şualar daha dolu enerjili və intensiv olur, agresiv və gün şuasından zaqardan sonra bəzən ləkələr əmələ gəlir, yanıqlar əmələ gələr bilər, allergik reaksiyalar olur, bəzən də dəri xərçəngə qədər gətirə bilər. Yayda dərinin gigiyenasına xüsusi fikir verilməlidir. Qeyd etdiyimiz kimi, isti havalarda çox tərləyən adamlarda göbələk xəstəlikləri daha çox müşahidə olunur. Üz dərisi üçün yaxşı olardı ki, hardasa 50-60 SPF yazılan elə bir faktorlar var ki, 100-ə qədər dəyişir, 50-dən az olmasın. O, üz üçün daha yaxşı qoruyur. Bədən üçün istifadəsində isə 30-40-50 arasında kifayət edir bədən üçün. Bu faktorlardakı dəri tipindən çox asılıdır. Çünki fototipdən bir neçə fototiplər var, dəri fototipi. Bizim regionda, Azərbaycanda daha çox yayılan 3-cü, 4-cü bu evropeyni tipinə aiddir, amma ki, dünn dərili. Onun üçün də bizdə üz üçün 50-60 SPF faktorla istifadə eləmək kifayət eləyər. Bir şey də var ki, uzun müddət günün altında insan olursa, sözsüz ki, bunu təkrarən yenidən çəkmək lazımdır. Hardasa 1-2 saatdan sonra bu kremi yeniləmək lazımdır. Sağlamlığınızın qayğısına qalmaq üçün dəri xəstəlikləri və səpkilərdə simptomlar müşahidə olunduqda vaxt itirmədən həkim dermatoloqa müraciət etməyiniz vacibdir.